Respublika Kerin Handlin 30 yaşlı demokrat rəqibi John Ossoff üzərində qələbəsi ABŞ tarixində ən bahalı konqres seçkiləri kimi yadda qaldı. Georgia ştatının bu seçki dairəsində keçirilən seçkilərdə hər iki partiyanın xərclədiyi vəsait təxminən 50 milyon dolar təşkil etdi. Çıxışında konqresmen Steve Scalise'in güllə yarası almasını qeyd edən yeni seçilmiş konqres üzvü bildirib ki, ölkə siyasətində aqressiyanın azalması üçün əlindən gələni edəcək. Biz mübahisələrimizi və fərqlərimizi həll etməyin daha sivil yolunu tapmalıyıq. Çünki ABŞ-da heç kəs öz siyasi baxışları və sahib olduğu vəzifənin onun həyatına təhlükə yarada biləcəyindən qorxmamalıdır. Bu seçki dairəsində erkən seçkilər buranı təmsil edən konqresmen Tom Price-ın fevral ayında səhiyyə naziri təyin edilməsindən sonra keçirilib. Atlanta ərazisində daxil olan seçki dairəsində 1979-cu ildə sabiq spiker Newt Gingrich-in qələbəsindən başlayaraq yalnız respublikaçılar qalib gəliblər. Son prezident seçkilərində bu dairədə Hillary Clinton'ın Donald Trump'dan cəmi 1% az səs yığması demokratlara qələbə ümidləri verirdi. John Ossoff'un qələbəsi bu seçki dairəsi üçün böyük bir sürpriz olardı. Bura tam olaraq respublikaçıların dairəsidir. This is a Republican district. Bu dairədə aprel ayında keçirilən erkən seçkilərin ilk mərhələsində Ossoff hər kəsdən çox səs toplamışdı. Amma onun topladığı səslər 50%-dən az olduğundan qalibin müəyyən edilməsi üçün seçkilərin ikinci mərhələsi keçirməli idi. Ossoffun ilk mərhələdəki nailiyyəti çoxlu sayda könüllü və pul vəsaitləri cəlb etdi. We showed them what courage and kindness. Biz onlara cəsarətin, yaxşılığın və təvazökarlığın nəyə qadir olduğunu nümayiş etdirdik. Biz göstərdik ki, çox məsələlərdə bir-birlə razı olmayan insanların koalisiyasını toplaya bilərik. Biz göstərdik ki, bir məqsəd üçün birləşə bilərik. Bu isə ölkəni irəli aparmaq üçün yeganə yoldur. Nəticələr məlum olan kimi, Prezident Trump Handlin qələbəsini Twitter vasitəsilə bayram edib. Beləliklə, respublikaçılar bu il keçirilmiş 4 erkən seçkilərdə qələbə qazanıblar. Onlar konqresdə 45 nəfərli üstünlüyə sahibdirlər. Amma prezidentin populyarlığı azalsa, onlar növbəti il keçiriləcək konqres seçkilərində bu üstünlükdən məhrum ola bilərlər.